Lalə xan, burada Bəli, bir məsələ var. Bax, təsadüfi deyil, bu hadisə 40-lı yaşlarında baş verir. Mən də inanmıram ki, o yaşamasın. Yəni, həyatda olduğuna inanıram. Və kişilərdə Həyatda olduğuna inanırsınız. Bəli. Kişilərdə 40 yaş sindromu yaşanır və bu yaş dönəmində həyatın sıfırdan dəyişmək arzusuna da düşə bilirlər və planlı şəkildə də pul götürə bilər bazara getmiş adı ilə özünə yenidən başqa bir həyat qurmuş ola bilər. 650 manat götürməsi. Baxın, adam al-verilə məşğul olur malqara satışı ilə. Üstündə olan da 650 manat və şəxsiyyət vəsiqəsidir. Bəli. Yeni nəsil şəxsiyyət vəsiqəsi ilə biz Türkiyəyə çıxa bilirik. İnsan xarici pasport olmasa Lailə xan, yeni həyat qurmaq istəsə, bunu Azərbaycanda da qura bilər. Başqa bir şəhərdə, başqa bir kənddə, başqa bir rayonda. Yəni şərt deyil ki, Azərbaycandan kənarda çıxsın. Amma düşünürəm ki, bu da o 40 yaş sindromlu kişilərin pandemiya dönəmini yaşamağa icazə verilir. Bəli, icazə var idi. Özünə kağız vermişdilər. Çünki bəzən olur ki, biz kənardan, yəni bayaq Şəfqə xan çox gözəl vurğuladı. Yəni evin için bilə bilməri, qapalı qala kimidir. Yəni nə qədər uzaqdan, mən də bugün onlar ki, həyat yoldaşına sözüm çək gəlir, evimə qonaq gəlir, mən onu hiss elətdirmərəm. Yəni siz onu bilə bilmərsiniz. Anan yaşaya bilər, amma onların münasibətin anan bilər. Yox, münasibəti o qədər gözəl olur. Amma anan gecə də olan yanında yaşayır. Münasibət gözəl olur. Ər-arvat münasibətləri var, onu bilə bilməz. Yoldaşının üstünə yanı getmək düzgündür. Onun şübhələrlər çox var. Mən heç kimin üstünə getmirəm. Mən sənin qardaşının axtarması üçün çalışıyorum. Belə davran. Çox sağ olun, ömrümüz uzun. Bu mehmandakı qaloş kimi, nə bilirsən ki, kim nədir, nədir? Məsələn, mən yoldaşı ilə bağlı artıq sual işarəsini qoydum. Bunu qoyaq bir qıra. Bu sual var bizim beynimizdə. Deməli, mayın ikisi. Və yoldaşı bilə bilər ki, bu getməmişdən qabaq özünə dəyişiklik var idi mi hərəkətlərində, geyimində, özünə baxmağında, duş almağında. Bunlar hər şey təsir. Ən son danışıq da yoldaşı ilə olub. Mən indi süjetləri verəcəm. Hadisəni qabaqlamaq istəmirəm. Orada qadın oturmalıdır. O arvada oturmalıdır. Adam onu yemək üçün çağırıb. Yəni, yemək hazırdır, gəl ye, sonra get deyə. Bax, belə bir danışıq keçir. Mən detal gələcəm kimlərlə. Saxlayın. Nədən xoşunuz gəlmir Ayşət Qıxan? Mən normal anasını vurdum. Anasına da bənziyir. Eş qoxusu var havada. Nədən şübhələnirsiniz? Yox, heç anasına eş qoxusu zadı yox. Orada onun sifəti məni xoşuna gəlmir. Mən Narınç xanımdan belə bir şey başa düşdüm ki, Narınç xanım düşünür ki, başqa qadın yanında ola bilər. Tamam, aydındır. Bir versiyadır, istisna etməyəcəyik. Hər axşam siz yeməyinizi bir yerdə mi yerdiniz? Yəni, yemədən biz axtarırız yoldaşınızı, ki, gəlsin, bir yerdə yəsin. Yəni, hər axşam şamını bir yerdə edirsiniz. Bəli. Tamam. Bir yerdə olublar. Qoyun özü cavab versin. Mikrofon verin Narınç xanıma. Deyin də, özünə möhkəmən deyin, qoyun besin. Siz təkrar eləyin, deyin. Mikrofon verin, tamam, indi eşidəcəyik. Narınç xanım sual verdi ki, siz ümumiyyətlə hər axşam mı süfrəyə eyni vaxtda və birlikdə otururdunuzmu ki? Hər axşam axtardınız onu, yəni. Bəli, otururduq, yəni yeməyimizi eyni vaxtda yeyirik. İndi birdən elə olurdu, o bazarda olurdu, mal almağa gedirdi, belə vaxtlar olurdu. Amma qalan yəni evdə olan vaxtlar hamımız bir oturmuşduq. Və bu ailə bağlarının əslində güclü olmasını göstərir. Nə yazılmışdı mesajda, latın dilində yazılan, latın əlifbası ilə yazılan mesajda? Mesajda yazılıbdır ki, telefon zəngini aça bilmirəm.